Naxçıvan şəhərində Böyük Bağ adlanan ərazidə 1930-cu illərdə məhz Sovet hakimiyyəti qurulan vaxtı burada iştirak eləmiş 17 bolşevik üçün ucaldılmış bir abidə var idi və bu abidə hal-hazırda sökülür və qeyd eləmək istəyirəm ki, abidənin əvvəl sadəcə aşağı hissəsində yazılar var idi. Mən indi o kadrlarda istəyirəm göstərək və bu yazılarda həmin şəxslərin kim olduqları, eyni zamanda adları və nə üçün Naxçıvana gəldikləri qeyd olunmuşdur. Hal-hazırda isə bu abidə sökülür. Abidənin yerində nə tikiləcəyi haqqında elə bir məlumat yoxdur. Onu sökülməyə çox gözəldir, amma öz şəhidlərimizə abidə qoyulmaq ondan da gözəl olur. İllər boyu bura gözümüzə sanki dağıdır. Yəni artıq müstəqbir dövləti, Azərbaycanımız bu saat, prezidentimiz elə bir siyasət yürüdür ki, milli strategiyamız var, məsələ deyək ki, turançılıq ideyaları var, ondan sonra bizim inşallah Cənub məsələmiz var, nə bilim, Qarabağ məsələləri var. Bütün bunların içində bu günləri bunların qalması, bu abidənin qalması mənə elə gəlir ki, indi yox ha, əslində əvvəldən bu sökülməli idi. Məsələn, mən indi bilmirəm bu abidən sökəndən sonra hansı abidə olacaq burada, amma Kazım Qarabaşı Paşa kimi, məsələn, deyək ki, bizim o vaxtları Naxçıvanımızı xilas edən abidəsi niyə olmasın da?